Hörmətli Kamal mənim hörmətli klub üzvləri xanımlar və cənablar, icazə verin sizi Qasp Enerji Club'ın təşkil etdiyi növbəti onlayn biznes turda salamlayım. Biz bu günləri Qasp Enerji Club'un çox sevdiyi Naxçıvanla birləşirik. Naxçıvandakı biznes turu təşkil edirik. Biz bu pandemiya dövründə bildiyiniz kimi 30 mart tarixindən bugünə kimi biz 140'a yaxın tədbir təşkil etmişik. O tədbirlərdən bir neçəsində Naxçıvana biznes turlar olmuşdu. Ocağın holdingin müəssisələrinə ziyarət etmişdik onlayn formatda. Əlbəttə ki, pandemiyadan əvvəl də biz dəfələrlə Naxçıvanda sahibkarlar turunu təşkil, biznes turunu təşkil etmişik, müəssisələrlə tanış etmişik. Və bu günləri biz Naxçıvan Sementin fəaliyyətində, Naxçıvan Sement Zavodunun fəaliyyətində tanış olacaq yaxından, müəssisəyə ziyarət edəcək. Mən sizdən xahiş edirəm şirkətlərdən ki, biraz aktiv olardı, suallar verin. Çünki mən bilirəm ki, çoxları müraciət edib. Pandemiyadan sonra biz real, yəni ki, offline formatda həm Naxçıvan Sement Zavoduna, həm Naxçıvan başqa müəssisələrinə də ziyarət edəcək. Və mən tədbiri başlamaqdan əvvəl qeyd etmək istəyirəm. Pandemiya qeyd elədim, amma ötən il biz yeganə bir xalqıq ki, yeganə bir millətik ki, 2020-ci ili uğurlu bir il kimi qəbul edirik. Çünki ötən il biz 30 ilə yaxın işğalda olan torpaqlarımızı azad etdik. Biz qələbə çaldıq, zəfər çaldıq və bu zəfəri, bu sevinci bizə bəxş edən bizim müzəffər Ali Başkomandanın tabiçiliyində olan bütün əskərlərə, zabitlərə, generallara təşəkkürümüzü bildiririk. Əlbəttə ki, bizim itkilərimiz oldu. Müharibə itkisiz olmur, amma bu itki deyil, bu şəhidlik zirvəsidir. Və həm əhali arasında, həm hərbiçilər arasında çoxu bizim şəhidlərimiz oldu. Mən o şəhidlərin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edib, sonra tədbirimizi davam edərdik. Xahiş edərdim. Bir də gəlir sükutla yad edəriz. Allah rəhmət eləsin. Allah rəhmət eləsin, ruhları şad olsun. Mən hər tədbirdə deyirəm, bu gün də təkrar edirəm ki, burada iştirak edən hər kəsin vətəndaş borcudur ilk öncə. O şəhid ailələrə dəstək olmaq, bizim qazilərə dəstək olmaq. Onlar üçün elə şərait yaratmalıyıq ki, onlar hiss eləsinlər ki, biz onların yanındayıq. Ki, onlar itirdiyi övladları biz əvəz edə bilməsək də, biz o qayğını, o necə deyərlər, yaxın enerjimizi bölüşməli yollarla ki, pozitiv enerjimizi bölüşməli yollarla ki, onlar normal həyata qayıda bilsinlər. Klub haqqında qısa məlumat vermək istərdim. Qasp Enerji Club 2002-ci ilin iyun ayında regionda fəaliyyət göstərən İri Nevqaz şirkətləri və Qasp Enerji International Media Group tərəfindən yaradılmışdır. Klubun yaradıcısı və ilk sədri Azərbaycan Respublikası Prezidenti İlham Əliyev cənablarıdır. Klubun əsas məqsədlərindən biri özəl sektorundan hökumət arasında diyaloqda aktiv iştirak etməkdir. Klubun məqsədlərindən, bir neçə məqsədlərindən biri kiçik və orta biznesə şərait yaratmaqdır. Kiçik orta bizneslə iri biznes arasında ünsiyyət yaratmaqdır. Klubun məqsədlərində alternativ enerji, informasiya texnologiyaları, innovativ texnologiyaları, ekoloji layihələrdə dəstək olmaqdır və biz bu fəaliyyətdə çalışırıq ki, bu prinsiplərə uyğun olaq. Və əlbəttə ki, bundan əlavə bizi hamı beynəlxalq biznes platforma, networking platforması kimi qəbul edir və mən hesab edirəm ki, ən vacibi sahibkar üçün odur ki, sahibkarlar bir-birindən ünsiyyətdə olsunlar, münasibət yarada bilsinlər, əməkdaşlıq etsinlər. Mən bir daha xatırladıram ki, chat bölməsində xahiş edirəm, kimlər qeyd eləməyib. Öz adınızı, soyadınızı, vəzifənizi, təmsil etdiyiniz şirkəti yaxud təşkilatı istəsəz qısaca məlumat da yerləşdirə bilərsiniz, nəyinlə məşğul olursunuz və ən vacibi odur ki, ya telefonlarınızı, ya e-maillərinizi qeyd edin.
kimsə buradan götürə bilməsə, biz protokol yayaraq o nömrələri bizim klub üzvləri arasında həftəlik bülüten olur, Kaspenci Weekly. Orada yayarıq ki, kimlər istəsə bir-birinizdən əlaqə saxlaya bilərsiniz. Həmçinin də siz tədbir zamanı bizim hörmətli qonaqlarımızı dinləyərək, siz həmçinin də bir-birinizdə yaza bilərsiniz şəxsidə o chat bölməsində. Mən sözü Kemal müəllimə verirəm. Mən qonaqları, bizim bugünkü fəxri qonağımız Naxçıvan Sement Zavodunun direktoru Kemal Kərimovdur. Kemal müəllim, xoş gəlmişsiniz, amma bir tərəfdən siz klub üzvüsünüz, sizin klubunuzdur. Siz də bizim ailənin üzvüsünüz. Bir tərəfdən xoş gəlmişsiniz deyirəm, amma bir tərəfdən artıq siz uzun illərdir ki, klubun üzvüsünüz. Buyurun, söz sizindir. Görürüz, selamlar olun, çox sağ olun. Hörmətli Kaspiyan Enerji Klub rəhbərliyi, hörmətli klub üzvləri, hər birinizi salamlayıram. Zavodumuz üçün keçirilən bu online biznes turu, hamınızı xoş gördük. Mən sözlərimə başlamadan əvvəl öncəliklə Kaspiyan Enerji Klub rəhbərliyinə başda Teman müəllim siz olmaq üzrə təşəkkürlərimi bildirmək istəyirəm. Bizə zavodumuzu belə bir tədbirlə tanıtma fürsəti verdiyiniz üçün. Biraz əvvəl də qeyd elədiniz. Bu pandemiya səbəbilə bugün zavodumuza olan turu onlayn keçiririk. Amma ümid edirəm ki, gələcəkdə burada iştirak edən və ya edə bilməyən bütün klub üzvləri klub üzvlərini zavodumuza qonaq edərik. Həm zavodumuzla əyani sürətdə tanış etmiş olarıq, həm də Naxçıvan Muxtar Respublikası ilə tanış olmuş olarlar. Yəqin ki, bir çoxunuz daha əvvəl Naxçıvanda olma fürsəti olub, ziyarət etmişsiniz. Amma olmayanlar üçün də, yəni Naxçıvan daha əvvəl görmə fürsəti olmayanlar üçün də yaxşı bir fürsət olar. Naxçıvanı görmüş olarsınız. Biz də çox şad olaraq ki, sizi burada qonaq etmiş olarıq. Yer gəlmişsən, mən Naxçıvanla bağlı bir iki haşiyə çıxmaq istəyirəm. Bildiyiniz kimi, Naxçıvan dünyanın ən qədim mədəniyyət mərkəzlərindən biridir. Burada Azərbaycan xalqının zəngin tarixi, elmi və mədəni irsi formalaşıb. Eyni zamanda Naxçıvan tarix boyu strateji əhəmiyyəti və geosiyasi mövqeyi olan yer olub. Bu, biraz əvvəl də qeyd edildiyiniz bu son zamanlardakı, yəni bu ikinci Qarabağ müharibəsi sonrası Naxçıvanla bağlı verilən qərarlar, atılan addımlar bunu bir daha göstərmişdir. Mən qısaca bugünkü təqdimatımız haqqında danışmaq istəyirəm. Yəni mənim çıxışımdan sonra biz əməkdaşlarımız qısa bir zavodla bağlı video çarx hazırlayıb, onu izlədəcəyik sizə, bütün qonaqlarımıza. Orada bizim zavoddakı istehsal bölmələri ilə və istehsal prosesi ilə bağlı qısa da olsa, yəni görüntülərlə tanış olacaqsınız. Daha sonra isə zavodumuzun keyfiyyətə nəzarət şöbə müdürü Şakir Cəfərov bizim zavod haqqında, zavodun istehsal prosesi ilə, yəni məhsulun nə cür istehsal olunmalı, hansı proseslərdən keçməsi ilə bağlı bir prezentasiyası olacaq. Sement istehsalı həqiqətən də maraqlı sahədir. Bir çoxları üçün də elə bilən maraqlı olacaqdır. Və sonda əgər varsa suallarınız, böyük məmnuniyyətlə cavablayacaq. İndi mən müəssisəmiz haqqında Selman müəllim bir iki qısa məlumat vermək istəyirəm. Bildiyiniz kimi Naxçıvan Sement Zavodu Muxtar Respublikada, Naxçıvan Muxtar Respublikasında inşa edilmiş ən böyük investisiya layihəsidir. Bu bizim zavodun inşasına 2009-cu ildə Cənab Prezidentin göstərişi ilə başlanmış və 2012-ci ildə də burada Cənab Prezidentin də iştirakı ilə açılış edilmiş və tam fəaliyyətinə başlanmışdır. 2012-ci ildən bu günə qədər də istehsal aralıqsız davam edir. Və Azərbaycan Respublikasında yaranmış ikinci sement zavodudur. Bildiyi kimi hal-hazırda 4 dənə böyük sement zavod var. Yəni klinker istehsalı ilə məşğul olan zavod var.
Bunlardan biri de Naxçıvan Sement Zavodudur. Burada zavodumuz, onu da qeyd edeyim, ən müasir texnologiyalar əsasında qurulub və hal-hazırda beynəlxalq standartlara cavab verir. Zavodumuzu Çin Xalq Respublikasının bu sahə üzrə tanınan firmalar firması tərəfindən qurulub. Burada Çin avadanlıqları ilə yanaşı Almanya, Fransa, Türkiyə kimi ölkələrin istehsalı olan avadanlıqlardan istifadə edilir. O avadanlıqlar quraşdırılıb. Naxçıvan Sement Zavodunun məhsulları müxtəlif respublikada inşaat sektorunun tələbatını tam şəkildə bu gün etibarlı ödəyir. Yəni demək olar ki, bura idxal yox dərəcəsindədir sementlə bağlı. Eyni zamanda xarici bazarlara da ixrac potensialı daşıyır. Zavod 2012-ci ildə fəaliyyətinə başladıqdan sonra qısa müddət ərzində istehsal etdiyi məhsulların keyfiyyəti ilə yüksək müştəri məmnuniyyətinə nail olmuşdur. Belə deyim, qurulduğu gün biz 300 min ton illik istehsal gücü ilə başlamışdıq və daha sonra müəyyən istehsal bölmələri əlavə edilib, müəyyən yeniliklər edilib və bu hal-hazırda bu gün etibarilə illik 400 min tona çatdırılıb istehsal gücü. Onu da deyim ki, burada istehsal edilən, zavodumuzda istehsal edilən sement keyfiyyətinə görə qonşu regionlarda istehsal olunan məhsullardan dəfələrlə üstündür. Bunu laboratoriyada edilən göstəricilər əsasında demək olar. Burada istifadə elədiyimiz bütün xammal növləri və qatqılar, o cümlədən əhəng daşı, dəmirli cil və cips müxtəlif respublikanın müxtəlif rayonlarındakı mədənlərdən əldə edilir. Yəni heç bir xammal idxal edilmir. Yəni vurğulamaq istəyirəm ki, istifadə etdiyimiz xammallar 100% yerlidir. Naxçıvan Muxtar Respublikası ərazilərindən gətirilir. Bu barədə də daha sonra bizim əməkdaşımız bu prezentasiyasında da ətraflı məlumat verəcək bundan bağlı. Sonra bu məhsullarımız Avropa tələblərinə uyğunluğunu göstərən CE keyfiyyət nişanına layiq görülmüşdür. Və bu gün zavodumuzda müasir avadanlıqlarla təchiz olmuş laboratoriyalarımız mövcuddur. Yəni istehsal xəttinə daxil olan xammallar, qatqı maddələri, istehsal edilən klinker və yekun məhsul olan sementin bu laboratoriyalarda fiziki və kimyəvi analizləri həyata keçirilir. Yəni biz burada laboratoriyada saatda bir dəfə istehsal xəttindən nümunələr alınır, həmin laboratoriyada analizlərdən keçirilir və edilən hər bir analizin nümunəsi yəni eyni zamanda arxivdə saxlanılır. Yəni şahid nümunə kimi arxivdə saxlanılır. Yəni deyək ki, bizim satışda olduğu və hər hansı bir müştəridən bir şikayət gəldi, bir hər hansı bir problem çıxdı. Biz həmin partiya maldan olan daha əvvəl arxivdə saxladığımız nümunəni çıxarırıq, təkrar analiz edib bu məsələnin dərinləməsinə araşdırırıq, yəni problemlə bağlı. Yəni demək istəyirəm ki, biz burada bizim üçün keyfiyyət ən vacib meyarlardan biridir. Yəni bu gün zavodda ən vacib meyarımız insan amilidirsə, ikinci vacib məsələ bizim üçün keyfiyyət məsələsidir. Yəni bu mövzuya zavod rəhbərliyi çox xüsusi diqqət yetirir hər zaman olduğu kimi. Zavodun məhsulları Naxçıvanla yanaşı Bakıda, ölkəmizin müxtəlif rayonlarında biz göndəririk, satışa çıxarılır. Eyni zamanda ötən illərdə Gürcüstana da ixraclarımız olmuşdur. Və onu da qeyd etmək istəyirəm ki, nə qədər yəni istehlakçılar tərəfindən aldığımız dəyərləndirmələr daim müsbət olmuşdur. Əlavə olaraq bu ildən, yəni cari ildən məhsuldə yeni növ məhsullar istehsalına başlanmışdır. Yəni məqsədimiz bu yeni məhsullarla daha istifadəyə yararlı məhsulları bazara çıxarmaqdır.
Bu mövzu ilə bağlı, yəni yeni məhsullarla bağlı da biraz sonra əməkdaş biz sizə məlumat verəcək. Bununla yanaşı bizim Naxçıvanda Muxtar Respublika rəhbərliyinin daim diqqət mərkəzində olan məsələ olan regionun sosial-iqtisadi inkişafının sürətlənməsində və əhali məşğulluğunun artırılmasında da əhəmiyyətli daim rol oynamışdır zavodumuz. Belə ki, hal-hazırda 230 nəfər işçi fəaliyyət göstərir zavodumuzda. Eyni zamanda yarandığı gündən bəri insan amili başlıca meyar kimi götürmüş. Burada texnik təhlükəsizliyə olsun, əməyin mühafizəsi, yanğından mühafizə kimi qaydalara daim rəhbəri tərəfindən xüsusi diqqət yetirilir. Bir də əlavə olaraq bir məsələni də demək istəyirəm. Burada çevrə və yaxşılaşdırma işləri də daim diqqət mərkəzində olub zavodumuzda. Yəni, bir az sonra izləyəcəyimiz, yəni görəcəyiniz videoda görəcəksiniz. Ətrafında, zavod ətrafında geniş yaşıllaşdırma tədbirləri hər il görülüb və davam etdirilir. İldən ilə də bu məsələ ilə bağlı yeni ağaclar əkilir. Belə deyim, bu, yəni, bu günə qədər 13 hektarlıq əraziyə təqribən 20 min ağac əkilib. Onu da qeyd etmək istəyirəm ki, zavodumuza gələn, ziyarət edən istər xarici qonaqlar olsun, istər müəyyən Azərbaycan digər yerlərindən gələn qonaqlar olsun. Hamısının da etiraf etdiyi bir şey var ki, bu indiyə qədər gördüyümüz ən təmiz, ən gözəl sement zavodudur, belə deyim. Yəni, bu da bizim üçün fəxirdir ki, yəni ekoloji cəhətdən belə bir üstün zavodumuz var. Yəni, təşrar iştirak etdiyiniz və dinlədiyiniz üçün sizə təşəkkür edirəm. Bizim bayaq da dediyiniz kimi kontakt məlumatları da var burada və ya daha sonra sizin, yəni telefon məlumatçılığı vasitəsilə istəyən olsa bizim kontakt məlumatları əldə edə bilər. Yəni, əgər bizimlə əməkdaşlıq etmək istəyən yoldaşlar olsa bizim əlaqə saxlaya bilər və biz də belə bir əməkdaşlıq üçün çox şad olarıq. Sağ olun, təmin. Kamal mənim təşəkkür edirəm ətraflı məlumata görə. Mən öz tərəfimdən qeyd etmək istərdim ki, bizim YouTube kanalda bugünkü biznes turundan tam bölüşəcəyik ki, bugünkü tədbirdə iştirak edə bilməyən bizim həmkarlar da yaxından tanış ola bilsin. Və mən təklif edərim ki, video çərxə baxardıq. Şakir müəllim, buyurun. Thank you.
Teşekkür ederim. Şakir Mert, sizin nasıl əlavələriniz var? Buyurun. Bəli. Mən sizi təqdim edeyim. Olarsa etiraz etmirsinizsə, deməli Şakir müəllim Naxçıvan Sement Zavodunun keyfiyyəti nəzarət və məhsulu təkmilləşdirməsi şöbəsinin müdürüdür. Şakir Cəfərov, buyurun. Təşəkkür edirəm. Mən də salamlayıram hər birinizi, əziz qonaqlarımız deyək sizə. Onlayn da olsa siz qonağımızsınız bizim. Könül istəyər ki, inşallah qismət olsun. Canlı şəkildə gələsiniz, qonağımız olasınız. Ən böyük arzularımızdan biri də bizlər sizlə birlikdə Qarabağa gedək. Və qələbə çaldığımız torpaqlarda öz necə deyim, oranın dirçəlməsində, inkişafında iştirak edə bilək və bizlər də üstümüzə düşən nə varsa yerinə yetirək inşallah. Mən sizə bugün bu onlayn turda çalışacağım onlayn şəkildə istehsal prosesini, başa salan istehsal prosesini izah edeyim və zavodumuzu belə deyim, karxanalardan başlamış paket, bizim paketləməyə qədər onlayn şəkildə gəzdirməyə çalışacağım, buradakı prosesi izah eləməyə çalışacağım, məhsullarımız haqqında məlumat verəcəm və bizim keyfiyyət standartlarımız, hansı keyfiyyət təşkilatları ilə işləyirik, hansı akreditə təşkilatları ilə işləyirik. Bəs məhsulumuzun keyfiyyət standartları və uyğunluq sertifikatları haqqında məlumatlandırmağa çalışacağım. Mənim bizim hazırladığımız bir sunum var, onu açmaq istəyirəm, izah edir sizə. Başla sement haqqında sizə məlumat verim. Sement bildiyimiz kimi ən qədim və dəyişilməyən, belə deyək də, müasir dövrümüzdə belə dəyişilməyən yeganə inşaat bağlayıcısıdır, yapışdırıcısıdır ki, əvəz edicisi yoxdur. Bütün inşaat obyektlərində tikinti şirkətlərinin hamısının istifadə elədiyi məhsuldur. Sement bir çox xamallar əsasında istehsal edilə bilir, dəyişik, fərqli xamallar. Yəni, bunun standart, bundan tərkibi, bundan ibarətdir deyə biləcəyiniz bir xamallar yoxdur. Dəyişik regiona uyğun, bölgələrə uyğun xamalları vardır. Bunlar əsas kalsium oksid gərəkli olan, yəni mineralların tərkibində gərəkli olan kalsium oksid, silisium dioksid, dəmir oksid, alüminium oksid, əsas minerallar bunlardır və bunların əgər sizin yaşadığınız regionda, yəni bu birləşmələr hansı xamalların tərkibində varsa siz ondan sement istehsal edə bilərsiniz. Naxçıvanda sement istehsal elədiyimiz xamallar bizim Çalxanqala ərazisində yerləşən Əhəngdaşı, Merci və gilləşmiş qabro əsasında istehsal edilir Naxçıvan Sement Zavodunda. Bu xamaların rezerv ehtiyatları çox böyükdür. Sizə deyim, 50 illər, 100 illər bəlkə də görəcək qədər rezerv ehtiyatları vardır. Əhəngdaşı Merci qabro mənşəli gil zavodumuzdan təqribən 23 kilometr ərazidə, aralıda yerləşən bizim karxanalarımızda olur və oradan gətirilir. Mən sizə sement əsas xamallarını saydım. Bir də köməkçi xamallar var burada. Gips, həmçinin əhəngdaşı, vulkanik reolitlər və digər vulkan mənşəli suxurlar ola bilər. Burada gips, növbəti mərhələdə mən izah edəcəm onu. Gips əsasən sementin donma müddətini nizamlamaq üçün qatılır. Digər xamallar isə fərqli növ, məsələn, zolanik dediyimiz kompozit sement istehsalı və ya əhəngdaşı qatılı sement istehsalı üçün digər qatılar qarışdırılır. Əhəngdaşı Mergil bizim dediyim kimi 23 kilometr ərazidədir bizim karxanalarımız. Karxanalarımızda biz bizim istehsalat şöbəsinin tərkibində olan geoloqlarımız var. Geoloqlarımızın və istehsalat şöbəsinin mühəndislərinin bir aylıq
planlamaları əsasında və ya bəzən bu dəyişilə bilir 3 aylıq, 4 aylıq planlar əsasında, hesablar əsasında, yəni bir əvvəlcədən bizim zavod ərazisində istifadə edəcəyimiz xam malların kompozisiyası, kombinasiyası hazırlanır və ona əsasən təşrif verilir geoloji şöbəsinə ki, bax, bu təşriflərdə, bu aralıqlarda biz sizdən xam mal istəyirik və geoloji şöbəsi müəyyən quyular karxanada açır və həmən quyulardan 3 ay əhatə edəcək qədər xam mal daşıyacağımız, yəni rezervi təşkil edəcək qədər ərazidən quyulardan nümunələr götürülür. Nümunələr Naxçıvan Semest Zavodu Keyfiyyət Nəzarət Şöbəsinin laboratoriyasında analiz olunur və analiz nəticəsində təsdiqlənmiş quyularda partlayış işləri aparılır. Bu partlayış işlərinin yekununda orada yığılmış əhəngdaşı merger və digər xam mallar mövsümünə uyğun daşınır. Yəni, məsələn, biz mergeri ilin isti vaxtlarında daşıya bilirik. Çünki tərkibindəki nəm faizi 12% üstünə çıxdığı zaman keyfiyyət problemlərinə gətirib çıxara bilər ki, o əsasən iyun-avqust aylarında daşınır və digərləri isə ilin əsasən hər hansı bir vaxtında gətirilə bilər, sadəcə o kriteriyalar qorunmaq şərtində. Biz onları gətiririk və zavod ərazisində bizim xam mal stoklarımız, xam mal açıq hava anbarlarımız var. Bu anbarlarda əsasən əhəngdaşı və mergerləri xüsusi qatlar şəklində, yəni əvvəlcədən müəyyən olunmuş reseptoruya, quruluşa uyğun olaraq xüsusi qatlar şəklində səririk. Bu qatların yekun ortaq dəyərləri vahid bizim əvvəlcədən hesabladığımız dəyərləri verməlidir, rəqəmləri verməlidir, kimyəvi tərkib olaraq. Və onun gətiririk zavod ərazisində sərdikdən sonra burada gözlənən əsas hədəflənən məsələ nədir? Bu stokların çox böyük əhəmiyyəti vardır. Stoklarda bizim keyfiyyətə idarə etmə sistemi əsasında, keyfiyyətə idarə etmə sisteminin bəsləmə prosedurasına uyğun olaraq biz orada oradakı operatora xüsusi tapşırıq veririk. O bəsləmə qaydası var, siyirmə metodu ilə bir istiqamətdə götürülür xamma. Burada məsələ nədir? Əks halda xamma tərkibində kiçik bir dalğalanma, yekun olaraq peçə daxil olan məhsulun standartdan kənara çıxmasında kiçik bir rəqəm, belə deyim, 1.5% bir oynama məhsulda böyük keyfiyyət ikisinə səbəb ola bilər. Və bu bizim heç istəmədiyimiz bir şeydir və bu çox ciddi şəkildə qorunur. Stok ərazisindən ondan sonra biz 4 ədəd çalışırıq ki, hər dəfə hazır stoklarımız olsun. Bu stoklarımız isə təqribən bir stok 3 ay stokun böyüklüyünə o planlanmış şeydən azdır. Yəni 2 ay və 3 ay görəcək səviyyədə stoklanır. O stoklardan bizim başlayır qırıcı xəttimiz, bəslənir qırıcı xəttinə, çənəli qırıcı dediyimiz. Çənəli qırıcı zavodun başlanğıc, belə deyək, insan orqanizminə müqayisə ilə ağız hissəsidir. Çənəli qırıcı 60 santim, təqribən 50-60 santim böyüklükdə gətirilmiş xam mal daşılar çənəli qırıcıdan verilir sistemə. Bu çənəli qırıcı o daşları kiçildir, təqribən 8-10 santim ölçüyə qədər kiçildir. Və növbəti buradan qırıcıya keçid alır. Növbəti qırıcı da çəkici qırıcıdır. Daxil olan kiçildilmiş daşları daha incə bir ölçüyə gətirir. 1.5 təqribən 3 cm-ə qədər. Bu da dəyişən rəqəmlərdir. Çünki sizin üyütmə dəyərmanınızdan asılıdır. Yəni, rəqəmlər təqribən 1.5 cm-ə qədər kiçildilir. Və xam mal buradan bizim bunkerlərimizə və xam mal çənlərinə göndərilir. Xam mal çənləri hər biri özləri elektronik tərəzilərlə təchiz olunur və avtomatlaşdırma mərkəzimizdən idarə olunur. Bizim hər saatlıq
bunkerlərdən, xamal çənlərindən növbədə bir dəfə aldığımız nümunələr əsasında keyfiyyətə nəzarət şöbəsi laboratoriyasının götürdüyü nümunələr əsasında kimyəvi tərkibi müəyyənləşmiş bu xammallardan istehsalat xəttinə ki, mühəndislərin hesablamalarına sən reseptura hazırlanır. Yəni, sementin, tərkibin modullarla idarə olunur və bu modulları həll edəcək reseptura uyğun xam mallar bu bunkerlərdən, çənlərdən, avtomatlaşdırma mərkəzindən elektronik olaraq sistemə girilir və o reseptura əsasında sistemlə bunkerlərdən bəslənilir növbəti mərhələyə bizim xam mal dəyirmanına. Xam mal dəyirmanına gəldikdə, xam mal dəyirmanımızda bu xam malların qarışığı həm üyüdülür, həmsinin homojenləşdirilir, qarışdırılır. Burada təqribən 90% 90 mikronun altına keçəcək qədər, yəni 90 mikrondan incə bir şəkildə salınır. Xam mal qarışığı, bu xam mal qarışığı farin adlanır. Bu arada xatırladım, dərmanımız təqribən 70 ton saat istehsal gücünə malikdir. Dircəkli dərmandır. Olaq dircəkli dərmandır. Dərmanda bu xam mal qarışığı üyüdülür, həmçinin homojenləşdirilir. Sonra növbəti mərhələdə ötürülür homojenləşdirmə çəninə. Homojenləşdirmə çəni bayaq sadaladım mən, standartdan kənara çıxma halları baş verə bilir bəzən. Yəni nədir? O kiçik dəyişilmələr çox ciddi keyfiyyət xətalarına səbəb ola bilər ki, bax bununla qarşısını ikinci mərhələdə almaq üçün bu homojenləşdirmə çənləri quraşdırılıb. Homojenləşdirmə çənləri belə düşünün, 10 saat, 20 saat ərzində işləmiş dəyirmanın ümumi istehsalını bir anda homojenləşdirir və yəni anlıq vermiş sistemə. Anlıq pişirməyə ötürmüş, o dalğalar kiçilsin, minimum həddə gətirilsin. Və homojen orada aşağısında hava qurğuları quraşdırılıb, davamlı qarışdırılaraq homojen şəkildə salınır və yekündə oradan sonra kalsinasiya gülləsi ötürülür. Kalsinasiya gülləsi ön pişirmə xəttində deyirlər buna, kalsinasiya gülləsidir. Şəkildə də göründüyü kimi 65-75 metr hündürlüyündə olan bir qurğudur. Burada siklonlar var, C1, C2, C3, C4, C5 siklonlar. Hər bir siklonda xamal qarşılığı dediyimiz farin fərqli reaksiyalara uğruyur. Burada cillər hidroksid, tərkibindəki hidroksidləri itirir, kristal sularını itirir və kalsium karbonat parçalanır, kalsium oksid şəklinə çevrilir, kalsinasiya prosesi baş verir və ön bişirmə prosesi başa çatır və növbəti mərhələdə biz bu xamal qarışığını artıq hər siklondan keçdikcə dediyim mərhələləri keçdikdən sonra dönər şəkildə gördüyünüz dönər sobaya daxil olacaq məhsul və burada pişmə əsas sementin başlanğıcı klinker əmələ gəlmə prosesi başlayır. Sementin dönər soba şəkildə gördüyünüz kimi dönər sobaya daxil olduqdan sonra burada başlayır 980 dərəcədə ilk pişməyə. Burada bəzi mən çox dərinə getmirəm, üzdən izah etməyə çalışıram sizə. Burada bəzi silikatlar başlayır ilk əmələ gəlməyə. CS deyilir qısaldılmışı, yəni kalsium silikat birinci və ondan sonra sobanın çıxışında artıq 1500 dərəcəyə qədər məhsul pişmiş olur və burada əsas klinkerə, yəni sementə keyfiyyət verən fazalar var. Trikalsium silikat, dikalsium silikat, tetrakalsium aluminosferit və trikalsium alminat. Bu sementin, klinkerin ən lazımlı fazalarıdır və bunların istənilən bir aralığı var. Bunların o ən yaxşı halı o sementin, o klinkerin ən keyfiyyətli vəziyyətini gətirir, verir və burada CHS var, əsasən trikalsium silikat dediyimiz. Onun nə qədər yüksək tutsaq klinkerdə, sementdə, o sement o qədər keyfiyyətlidir və o sement o qədər əlverişlidir hər cəhətdən. Peçin çıxışında, sobanın çıxışında xüsusi soyuducu qurğu vardı. Soyuducu qurğu çox əhəmiyyətlidir istehsalçılar üçün. Soyuducu qurğu
1400-1500 dərəcədə çıxan klinkeri ani şəkildə, sürətli şəkildə soyularaq 90 dərəcə, 95 dərəcə qədər soyula bilir anlıq şəkildə. Bu soyutmanın nə əhəmiyyəti var? Soyutma anlıq şəkildə soyutmalarda bilirsiniz, kristal fazı amorflaşır, yəni şüşəvari bir cisim əmələ gəlir və bu bizim növbəti mərhələdə üyütməmizi asanlaşdırır. Həmçinin buradakı birinci mərhələdə dediyimiz əmələ gələn trikalsium silikat əgər gec soyutsa dikalsium silikata çevriləcək, bu isə sementin keyfiyyətinə böyük xələl yetirmiş olacaq. Ani şəkildə soyutmalarda isə bu proses baş vermir və trikalsium silikat olduğu şəkildə qalır və biz burada soyutma zamanı əldə elədiyimiz istiliyi də geri dönüşüm edirik. Yəni itirmədən bir daha sistemə qaytarırıq o istilik temperaturu və onu peçin girişində bir daha ondan faydalanırıq, pişirmə prosesində istifadə edirik. Soyuducu çıxışından çıxan klinker bizim soyuducu klinker çənlərimizə gedir. Klinker çənlərinə onu yığma səbəbimiz həm qapalı mühitdə stoklamaqdır və digər məqsəd isə onu bir müddət soyutmaqdır. Niyə soyuduruq bunu? Ani şəkildə əgər biz onu isti halda versək yüyütmə prosesinə, yenə bəzi kristal sular, gips tərkibindəki suları parçalaya bilər, yüyütmə prosesinə mənfi təsir edə bilər və s. Biz onları bir müddət soyuduq və stoklaşı soyuq klinkerimizlə qarışdıraraq düzgün yüyütmə həyata keçiririk. Buradan klinker çənlərində gözlənmiş klinker müddəti, yəni soyuma prosesi bitdikdən sonra ötürülür bizim xammal dəyərmanımıza və sement dəyərmanımıza. Orada əsas sementin artıq yekunlaşmağa doğru gedib üyütmə prosesi başlayacaq burada, sement üyütməsi. Sement üyütməzdən qabaq, əgər biz istehsal edəcəyimiz sement markası, bilirsiniz də müxtəlif növ qatqılı və yaxud da SEM1 dediyimiz sadə klinker əsasında istehsal olunan saf SEM1 sementi və qatqılı sementlər mövcuddur. Əgər qatqılı sement istehsal ediriksə, buradakı əhəng daşı çənindən yenə avtomatik sistemlə konveyer xəttinin üstünə vəsfənilir. Həmçinin bayaq birinci cümləyə mövzuya başlayanda qeyd etdiyim cipsi artıq burada qatmağa başlayırıq ki, sementin donma müddətini nizamlayaq. Və burada qatıldıqdan sonra sement klinker dəyərmana gedir. Dəyərmanda üyünür 32 mikrometrə qədər. Yəni çox incə pudra şəklində üyüdülür. Və buradan üyüdülmüş sement yekun olaraq sement çənlərinə göndərilir. Sement çənləri bizim keyfiyyət idarə etmə sistemimizin bilirsiniz bu N197-1-2012-dir Avropa standartları. Bu standartlar əsasında fəaliyyət göstəririk. Və onun göstəricilərindən biridir ki, burada işarə eləməlisiniz hansı sement dövrünü, hansı çəndə saxlayırsınız, harada qoruyursunuz. Və onun işarələnmiş şəkildə fərqli sement növləri ayrılır. Və bundan sonra əgər sifarişçinin tələbi açıq sement, qalaq sement almaqdırsa, qalaq sement şəklində, yox kisə sement almaq istəyirsə, kisə sement şəklində fərqli paketləməmiz var. Bizim orada paketlənir və istehsalara göndərilir. Mən sizə keyfiyyət nəzarət sistemi haqqında danışmaq istəyirəm. Bizim Naxçıvan sement zavodu Türkiyə Standartlar İnstitutu tərəfindən akreditə olunub. Və biz Türk Standartlar İnstitutu tərəfindən CE keyfiyyət nişanı olaraq görülmüşük. Həmçinin Azərbaycan standartları AZS tərəfindən uyğunluq sertifikatlarımız, keyfiyyət nişanlarımız vardır. Bu CE sertifikasiyası nədir? Burada əsas ISO 9001-in tələbləridir bu keyfiyyət idarə etmə sistemi. Bunlar mütəmadiyyən hər 2 ayda bir zavodumuzdan mütəxəssislərin iştirakı ilə nümunələr alınır. Türkiyə Respublikasındakı laboratoriyalarda analizləri olunur və davamlı yoxlanılaraq bir çox faktorlar var burada, bir çox kriteriyalar var. Onlar ölçülür, yoxlanılır və yekunda bizə icazə verir ki, biz Avropanın istənilən yerində sement sata bilərik və o keyfiyyəti qarşılayırız. Burada keyfiyyətə nəzarət sisteminin tərkibində
fəaliyyət göstərən iki sektor var. Keyfiyyətə nəzarət və zəmanət sektorları. Keyfiyyətə nəzarət sektoru əsasən bəyat saydığımız sistemdə, yəni xammal karxanasından başlamış dəyirman çıxışı, homogenləşdirmə silosu çıxışı, heç soba çıxışı klinkerdən, həmçinin sementdən hər saat nümunələr alınır və mütəmadiyyən yoxlanılır və onun qarşılığında istehsalat şöbəsi proseslər nəzarət edib, pişməyə nəzarət edib və keyfiyyətə nəzarət edib, belə deyək. Və digər sektor, keyfiyyətə zəmanət sektoru, yekun məhsula, yəni sementə və həmçinin biz klinker satırıq, satış ilə məşğul, klinkerə yekun zəmanət verir. Yəni, orada faktorlar var, göstər, bax, bu markadadır sement, bu özəllikdədir, incəlik bu qədərdir, bleyin dəyəri bu qədərdir, sərbəst qarşısının dəyəri bu qədərdir ki, 197-1-in Avropa standartlarının hansı tələbləri varsa, o tələbləri qarşıladığını göstərir və ona zəmanət verir. Keyfiyyətə nəzarət şöbəsinin laboratoriyada ən müasir avadanlıqlar quraşdırılır. Demək olar ki, belə deyək də, Avropanın ən qabaqcı istehsalçıları olan sistemlər var. Burada bir çox analizlər, titrometrik, gravimetrik, hətta spektrometrik analizlər aparır, X-ray cihazı ilə ən müasir avadanlıqdır. Və ən başlıca bizim bu regionda demək olar ki, ilkdir mən belə bilirəm, bildiyim qədər ilə. Mikroskopik analizlərimiz var ki, bizim, hətta nəinki regionda, dünyada bunu edə bilən 4-5 müəssisə mütəxəssis varsa, biri də bunlardan, biri də bizik. Bu mikroskopik analizlərin nəticəsində biz sementin nəinki keyfiyyətinə zəmanət vermək, hətta biz sistemin hər hansı bir mərhələsində baş verə biləcək hər hansı bir qüsuru biz mikroskopik analizlər vasitəsilə təyin edə bilirik. Bilirik ki, bax, burada bu proses baş verib, bu olub, bu olub. Yəni, yekun rəy verə bilirik və onu anlıq anında düzəldə bilirik. Bu çox müasir bir sistemdir, bir kompleksdir bu işi görmək. Və bunu da Naxçıvan Sement Zavodunun keyfiyyətə nəzarət şöbəsi laboratoriyası həyata keçirə bilir. Mən sizə məhsullarımız haqqında məlumat vermək istəyirəm. Bizim fakt ki, ən axırıncı istehsallarımız var təzə. SEM2 32.5R və SEM2 43.5R adlı məhsulumuz var. Bunlar əhəngdaşı qatqılı sement məhsuludur. Bizim əvvəl SEM1 52.5, yəni saf klinker əsasında istehsallarımız var. Biz bunları daha müasirləşdirmək adına bu yeni növ qatqılı sementləri istehsalına başlamışıq. Yeni növ qatqılı sementlərin saf klinker əsasındakı sementdən fərqi nədir? Mən qısaca onu da sizə çatdırmaq istəyirəm. Yeni növ bu sementlər, yəni bizim əvvəldən bu sement literaturasında bu bazarda belə bir anlayış var ki, sement möhkəmdirsə, müqavimətlidirsə, demək keyfiyyətlidir. Bəli, bu bir cəhətdən düzdür, amma bir başqa bir cəhətdən baxanda bu kifayət etmir keyfiyyət göstəricisi olaraq. Bununla yanaşı bir çox göstəricilər. Yəni, burada inşaatçılar daha yaxşı bilər bu məsələni. Burada bir çox göstəricilər var. Yəni, sement həmçinin möhkəmliyindən əlavə axıcılığı yüksək olmalıdır. Sonraki baxımı var sementin, məsələn, çatlamamalıdır, çox aşırı baxım tələb etməməlidir, bir çox. Biz bu şeyləri nəzərə alaraq, yeni növ sementlərimizdə bu halları daha yaxşılaşdırmaq və daha mükəmməlləşdirmək üzrə işləmişik. Yeni növ sementlərimizin yapışma hədləri artırılır, su keçirmə qabiliyyətləri azaldılır. Hidratasiya istiliyi deyilən, su ilə reaksiyası vaxtı istiliyə mənə gəlir ki, bu betonu biz görmüşük ki, əvvəldən, yəni tökdükdən sonra suluyurlar, davamlı bəhsirlər ki, çat əmələ gəlməsin. Bu hidratasiya istiliyi azaldıldığı üçün çatlama qabiliyyəti də çox aşağı düşmüşdür və çox da ciddi tələb, yəni baxıma tələb ehtiyac qalmamışdır. Yapışma həddi artmışdır, bu qənaətə gətirir, çıxardır və biz bu növ sementlərin istehsalı ilə kimyəvi qatqılar, kimyəvi üyüdücülər istifadə etməklə dərmanlarımızda enerji qənaəti edirik. Çox yüksək enerji qənaəti edirik və bu enerji qənaəti yekunda bizim
büdcəmizdə qalır elektrik sərfiyyatları, qaz sərfiyyatları və biz bizim dövlətimizə, millətimizə, özümüzə, yəni vətəndaş olaraq xeyirlidir. Diğer 32.5R markalı sementimiz haqqında bunun tələbləri nədir? Avropa standartlarının tələbləri deyir ki, 2 günlük müqaviməti 10 megapaskalın üstündə olsun bu sementin. Biz bunu təmin edirik 23 megapaskal. Yəni istənilən 10-dur, bizim 32.5R sementimiz 23 megapaskal müqavimət verir. Bunun da 2 qat demək olar ki, bizim keyfiyyət göstəricimizdir. Bu həmçinin biz onu 15-16'da satıya bilərdik. Lakin bazarın da bir tələbi olduğu üçün, bazar bunu tələb elədiyi üçün və biz öz millətimizə işlədiyimiz üçün, Qarabağda binalar tikəcəyimiz üçün belə 23 megapaskal satırıq bunu və 42.5R olan 2 günlük tələbi olan 20 megapaskal tələbi olan sementin bizdə 2 günlükləri 25 megapaskaldır. Həmçinin son marka dediyimiz 28 günlük nəticələri 32.5 standartın tələbidir. Bizim göstəricimiz 44 megapaskaldır. Semiçi 42.5R üçün yenə 22 gün 28 günlük tələb 42.5 megapaskaldır və bizim nəticəmiz 53 megapaskaldır. Və bizim sement təzə sement dizaynlarımızı göstərirəm sizə burada. Bu 32.5R-imizin hissəsidir, yəni dizaynıdır. Bu isə 42.5R dediyimiz yüksək müqavimətli, yüksək mərtəbəli binalar düşmək üçün nəzərdə tutulan sementin hissəsi dizaynıdır. Mən yekunda sizə təşəkkür edirəm öz adımdan və rəhbərliyi adımdan. Minnətdarıq qoşuldunuz, minnətdarıq dinlədiniz. Bəzi yoldaşlarım bəlkə də heç məsələn işinə uyğun olmasa da bizə qulaq asırlar burada. Təşəkkür edirəm hamınıza. Biz sizə də təşəkkür edirik, Teyman bəy. Minnətdarıq sizə, bizə bu şərait yaratdığınız üçün və qulaq asdığınız üçün. Minnətdarım sizə. Mən de edirəm. Təşəkkür edirəm. Təşəkkür edirəm Şakir bəy. Əslində, bir məsələ var. Bizim Sənaye Komitəsinin sədr vəzifəsini icra edən Emin Həsənlinin ən xoşladığı sual odur ki, qənaətdir. Biz onu eşitdik. Əsas mən əminəm ki, Emin mənim razı qaldı. Elə ilk sözü ona verirəm. Biz sual-cavab hissəsinə keçirik. Bizim prosedura görə, reqlamentə görə virtual əl işarəsini qaldırmaq lazımdır. Amma kimsə bu işarəni tapa bilmirsə, yaxud mikrofon vasitəsilə sual vermək istəmirsə, siz yazılı sürətdə də sual verə bilərsiniz. Həmçində bizim Qazaxıstandan qonaqlarımız da var burada. Smart City şirkətinin rəhbəri və mən ona da sonra söz verəcəm. Mən xahiş edərdim, o da virtual əli qaldırardı. Emin müəllim, Emin bəy, mikrofon açıqdır. Buyurun. Salamlayıram hamını, qonaqlarımızı, ailə üzvlərimizi, hamısını salamlayıram. Klub üzvlərimiz bizim ailə üzvlərimiz də eyni zamanda. Hamımızı salamlayıram. Çox gözəl nümayiş üçün təşəkkür edirəm. Naxçıvan Sement Zavodu şəxsən mənə çoxdan tanışdı, əzizdir. Çünki biz bir xeyli işlərimizi o sementdən istifadə edirik. Elə son aylarda bəzi tikintilərimiz olub, orada bəlkə də bir 50 tona yaxın sement almışıq. Bu bir. İkincisi, ümumiyyətlə, mən özüm Fleetstock şirkətinin baş direktoruyam. Bizim şirkətin fəaliyyətləri çoxdur. Eyni zamanda ən böyük istiqamətlərindən biri də sənaye ilə əlaqəlidir. Biz sənaye sektorunda çox işlər görürük, artıq uzun illərdir. Və sement sektorunda da bizim Holcim kimi, Norm kimi böyük istehsalçılar həm də bizim müştərilərimizdir. Orada bütün sənayedə istifadə olan avadanlıqları 24 saat bizim nəzarətimizdədir, şirkətin nəzarətindədir. Çünki istənilən bir problemi biz dərhal aradan qaldırırıq orada. Müqaviləmiz belədir. Və bayram oldu, bazar günü oldu, gecə oldu, gündüz oldu. Onlardan sifariş gələn kimi problem haqqında biz onları həll edirik. Bunu niyə görə deyirəm? Yəni, biz bilirik sementin istehsal prosesi nədir, hansı hissələrdən ibarətdir və s. Ona görə mənim bir sizə bir sualım var və
Mən istəyərdim ki, Kamal bəy də cavab versin. Bir texniki spesialist kimi Şakir bəy də cavab verər. Yəni subyektiv fikirlərinizi sadəcə olaraq bilmək istəyirəm ki, siz özünüz subyektiv olaraq bunu necə dəyərləndirirsiniz? Məsələn, üçün istənilən bir istehsal sahəsində indiki halda sementdən gedir. Orada pneumatik avadanlıqlardan siz çox istifadə edirsiniz. Dolumda, ötürülmədə, füləmədə, indi ola bilsin bizim üzvlərimiz bir çoxu uzaqdır, yəni incəliklərini anlamırlar, amma siz 100% olaraq bunları anlayırsınız nə dediklərimi. Pneumatik idarə etmələr var. Həmən o idarə etmələrdə ümumiyyətlə bir subyektiv fikrinizi bilmək istəyərdim. Problemlərin araşdırılması, məsələ o problemlərin nədən olmasından getmir, bu konfidensial informasiyadır da, bağlı informasiyadır. Biz zaten heç kimin informasiyasını heç kimdən bölüşmürük, yəni problemlərini. Problemlərin araşdırılması və xərclərin idarə olunaraq azaldılması, bir şəxs olaraq siz subyektiv olaraq bunu necə dəyərləndirirsiniz? Yəni, rəhbərlik və yaxud da ki, orada iştirak edən mühəndislər ümumiyyətlə maraqlıdırlarmı ki, problemlərin aradan qaldırılması və xərclərin idarə edilən olmasını təmin etmək? Nə dərəcədə bu lazımlı bir məsələdir? Bu barədə fikrinizi bilmək istəyərdim. Sonra bir ikinci sualım da var. Ama ben açayım mı? Açıldı mikrofon. Emin Bey, yani bu istehsal belediye prosesinde yani ne kadar ki istehsal prosesi devam edicidir, her zaman orada problem de öz növbəsində olur. Həmişə, ve bizim de yani istehsalçı olarak məqsədimiz birincisi bu problemi minimuma indirməkdir. İkincisi isə çıxan yaranmış bu problemdə o problemin qarşısını alarkən edilən xərcləri minimuma yendirməkdir. Yəni biz bunun üçün optimum variantları tapmağa çalışırıq. Yəni məqsəd belə deyim, hər hansı bir istər dediyiniz pneumatik sistemdə olsun və ya digər sistemlərdə olsun, yəni problemi həllini edərkən mümkün qədər həlli qalıcı, belə deyim, uzun müddətli həll yollarına getməyə çalışırıq. Yəni bunun üçün yəni bizim buradakı istər mühəndis kollektiv, texniki kadrlarımız olsun, bunun üçün çalışırlar. Yəni mümkün qədər belə deyim, yəni bunu maksimum səviyyədə araşdırıb ən uzun müddətdə, ən qalıcı şəkildə həllərə getməyə çalışırıq. Mən üzr istəyirəm Kamal bəy. Ola bilsin mən sualımı düzgün vermədim. Ola bilsin. Bu mənim səhvimdir. Mən sualımı bir dənə konkret formalaşdırıram. Məsələ problemlərin həllindən getmir. Əsla. Problemlər çıxır, həll olunur. Məsələ problemlərin araşdırılmasından əvvəlcədən. Məsələn üçün biz maşın sürürük hər birimiz və ildə bir dəfə maşının ilindən asılı olaraq biz müraciət edirik texniki baxışa, sürə-sürə gedirik texniki baxışa. Orada texniki baxış edirlər və deyirlər ki, sizin filan problemimiz var təkərdə, işıqda və s. Sürücü bəzən onların demək olar ki, bir 90%-dan xəbəri olmur. Lakin texniki baxışda avadanlıqlar istifadə olunur və deyirlər, qardaş, sənin bu problemin var, get bunu həll elə yenə, belə yolda sürmək olmaz. Bu araşdırılma deməkdir. Adam da xəbəri olur bu problemi və həll eləyir. Zavod və fabriklər də çalışanda əslində onlar problem yarananda onu anlayırlar ki, belə bir problem var, yarandı. Yaranmamışdan öncə heç bir problem yoxdur. Hər şey çox gözəl çalışır. Yaranacaq problemlərin araşdırılmasında sahibkarlar, istehsalçılar nə dərəcədə maraqlıdırlar? Yoxsa mütləq problem yaranandan sonra onun üzərinə kimi gedirlər? Bax, bu fikri öyrənmək istəyirəm. Yəni, maraq var mı? Əlbəttə ki, yəni bizim belə deyim, bizim burada bir təmir sazlama ilə bağlı baxım proqramımız var. Biz, yəni, hər hansı bir avadanlığın deyək ki, bir periodu var, yəni baxım periodu var. Misal üçün, bu avadanlıq 3 aydan bir və ya başqa bir avadanlıq 6 aydan bir, 1 ildən bir və 2 ildən bir. O vaxtı çatan avadanlıq və bütün işlədilər qeydiyyata alınır, belə deyim. Yəni, hər nə qədər işlədi, yəni günlük işləmə saatı daim qeydiyyata alınır və
həmin avadanlığın deyək ki, baxım vaxtı çatıbsa, o mütəxəssislər tərəfindən baxım edilir əlbəttə ki ona. Yəni və eyni zamanda biz müxtəlif baxım proqramları var da, bu biraz geniş sahədir belə deyim. Yəni tutaq ki müəyyən avadanlıqlara biz sezonluq misal üçün baxış keçirilir. Yəni hər hansı bir yerdə problem varsa, yəni problem başlayıbsa belə deyib, biz onu öncədən görə bilirik və ona həmin vaxtı tədbir qıla bilirik. Yəni müxtəlif baxış metodları ilə belə deyib. İcazə versəz mən də. Buyurun, buyurun, buyurun Şakir. Emin bəyin sualına. Həmsinin bizim KFT idarə etmə sistemində Emin bəyin salavadığı məsələlər ciddi nəzarət olunur. Orada proseduralar var ki, düzənləyici fəaliyyət və önləyici fəaliyyət proseduraları vardır. Burada önləyici fəaliyyət, düzənləyici fəaliyyət anlıq baş vermiş bir qəza, bir nasazlıq, bir şey əsasındadır. Yəni bir yerdə bir motorda, bir sensorda, bir hər hansı bir şeydə qəza olduqda o düzənləyici, yəni anlıq müdaxilə olunur, düzəldilir və raportlara keçir ki, bax, bu şəkildə oldu, bu düzəldilir. Bir də önləyici fəaliyyət prosedurası var. Bu önləyici fəaliyyət prosedurası sırf MMA-nin dediyi məsələni əhatə edir. Önləyici fəaliyyət prosedurasında nədir? Prosedurasına əsasən, yəni əvvəlcədən planlanmış, planlama şöbəsi tərəfindən planlanmış, baxışlar keçirilmiş zavod ərazisində bütün, bura bir çox şey daxildir də, elektronik, həmçinin mexaniki avadanlıqlar. Onların baxım müddəti var. O müddət ərzində bir baxıldı, deyək ki, bir mühərrik motora. Növbəti baxılacaq, məsələn, bir ayın tamamında. Və sistemdə onun elektronik takip sistemi var, yəni izləmə sistemi var. Orada əgər hansınınsa yayınıbsa gözdən baxıb şeyi, nəzarəti, orada qırmızı alarm verir ki, siqnal verir ki, bunun baxım vaxtıdır, baxım filan istəyə, filan yerə. Və əvvəlcədən planlanır bir çox şey. Bəzi, məsələn, hissələr var ki, əvvəlcədən bilinir ki, bunun, deyək, məsələn, ömrü bu müddətdir, bu müddət qalır. Bu müddət ərzində o dəyişməlidir. Yəni, məsələn, bir ay qalıb artıq, o dəyişiləcək bir ay ərzində. Və onun çoxunun ehtiyatı bizim zavodda, ehtiyat şəkildə o hissələrdən, avadanlıqdan ehtiyac şəklində bizdə saxlanılır və vaxtı çatanda o dəyişdirilir. Aydındır. Mən bir ikinci sualımı da verim. Sizdə kağız paketlər istifadə olunur dolum zamanı. Həmin paketlər alırsınızmı, yoxsa özünüz istehsal edirsiniz? Əgər alırsınızsa, gələcəkdə onların istehsal edilməsi üçün hər hansı bir xəttin qurulmasında belə bir planınız, marağınız var mı? Biz onu alırıq, kağız paketləri Türkiyədən idxal edirik hal-hazırda. Gələcəkdə daha əvvəl bu məsələ müzakirə olunmuşdu, amma belə deyim, yəni o xəttin sırf bizim zavod üçün qurulması yəni qurulması biraz məqsədə uyğun olmadı. Ona görə də o məsələ biraz belə deyim, təxirə salındı. Hələ ki belə bir fikir yoxdur. Amma deyək ki, gələcəkdə Naxçıvanda sadəcə sement zavod deyil, başqa zavodların da tələbatı olsa, yaransa belə bir tələbat, yəni kağız paketinə onu etmək olar. Yəni bizim edilən həmin xətt sadəcə sement zavodun deyil, digər zavodların da tələbatını ödəmiş olar. Yəni belə olsa daha məqsədə uyğun olmuş olar. Mən təşəkkür edirəm və axırıncı bir xahişim var sizdən. Hər hansı bir istehsal xəttini artıranda və ya mükəmməlləşdirəndə bizdən də, bizim də fikrimizi öyrənin. Biz tamamilə təmənnasız fikirlərimizi, bizim çoxlu sərişləmiz var bu sahələrdə, həmin o xəttlərin qurulması, yenilənməsi, artırılması, necə yerli avadanlıqları necə ora bağlayaq ki, daha minimum xərclə maksimum keyfiyyəti almaq üçün. Belə olduqda hər zaman elə bir kəlmə,
bize fikrinizi bildirin ki böyle bir mesele var. Biz canla başla iştirak eləyək, fikirlərimizi verək, hətta onun proyektini hazırlayaq, təqdim eləyək. Əlavə bir informasiyanı alın yani. Mütləq bizi yani bu barədə nəzərdə saxlayın ki, biz Freestock şirkəti olaraq bu işlərlə məşğuluq və burada bizə müraciət olunan bütün sahibkarlara birinci növbədə bütün məxfi saxlamırıq. Nəyisə demirik ki, yox 10 manat ödə biz sizə nəyisə başa salaq. Biz əvvəl hər şeyi açıq şəkildə başa salırıq, çalışırıq münasibət, səmimi münasibəti quraq. Ondan sonra hər hansı bir biznes əməkdaşlığı baş tutur. Bizi nəzərdə saxlayın. Sizin hamınıza uğurlar arzu edirəm. İnşallah Naxçıvan Səmənd Azərbaycanın adıdır. Allahın izni ilə bütün Azərbaycanda, nəinki Azərbaycanda, eyni zamanda bizim bütün qonşu ölkələrdə də bu ad böyük bir hərflə çəkiləcəkdir adın. Naxçıvan Sementin adı hər yerdə çəkiləcəkdir. Təşəkkür edirəm, çox sağ olun, sağ olun. Təşəkkür edirəm, Emin müəllim. Emin müəllim, sizə bir sualım var. İndi müraciət olunsa, dediniz tam təmənasız. Nə vaxt uça bilərsiniz Naxçıvana? Dəvət olunsa, planlarımızı yani, qururuq. Mən Emin müəllimi təqdim etmək istəyirəm. Bizim bir sıra müəssisələ, necə deyək, audit deyir də Emin müəllim ona. Texniki audit keçirəndən sonra həqiqətən o itkilər ki var. Biz bu yaxınlarda 26 may tarixində səhv etmirəmsə sənaye komitəsinin iclasını keçirəcəyik. Hamınızı dəvət edirəm o iclasda iştirak edərsiniz. Elə mövzulardan biri də o itkilərin qarşısını almaqdır. Rəqabətə davamlıq əlbəttə ki və itkilərin qarşısını almaqdır. Çünki o çox vacib mövzudur. Biz çox zaman qiymət formalaşanda, qiymət xarici brendlərdən yüksək olanda sual verilir, nəyə görə bizdə bahadır? Belə o itkilərə görə çox vaxtı baha olur. Amma mən əminəm ki, mən Şakir bəyin çıxışında da eşitdim onu ki, o itkilərin qarşısı alınır və o nəzərə alınır. Təşəkkür edirəm, Emin bəy. Çox sağ olun, sağ olun. Çox sağ olun. Mən istəyirəm bizim Qazaxıstan, bizim klub üzvümüz, dostumuz, qardaşımız Kuanış Kalinjanovu verim. Mikrofon açıqdır, buyuruz. O smart City mövzusu indi o işğaldan azad olunan torpaqlarda çox aktual mövzudur. Mən istəyərdim ki, bəlkə nəsə sualları var, təklifləri var. Türkçə danışır, amma ehtiyac olsa mən rusçalarsa tərcümə edirəm. Salam dostlar. Kuanış Kalijanov, Kazakistanlıyım. Smart City Azərbaycan şirkətinin rəhbəriyim. Şirkət ixtisaslaşması akıllı şehir, akıllı köy, yani Smart Village. Ayrıca Honeywell bina idare sistemleri yetkili temsilcisiyim. Kısaca bu kadar. Eğer gerekli malumatları ben chatta bıraktım. Eğer sorularınız varsa memnuniyetle cevap vereceğim. Sizi görmekten çok mutluyum. Çok teşekkür ediyorum. Başarılar, sağ ol. Teşekkür ederim. Sizin Naxçıvan Sement'e ait suallarınız var mı Naxçıvan Sement zavoduna ait? Neyse teklifleriniz olabilir mi? Var, var. Var. Bir mümkünlük varsa ben e-mail vasıtasıyla arkadaşlarla bir yazışmaya kavuşacağım. Olur mu? Evet. Teşekkür evet, ediyorum. Yani, sağ ol. E-mailimizi chat bölmesine yazmışız. Yani isteseniz oradan alabilir edebilirsiniz. Çok teşekkür ederim. Sağ ol. Teşekkür ederim. Teşekkür ederim. Ben xahiş ederdim En Babayeva kamerasını açardı. Maraqlı sualları var. Ben xahiş ederdim o sualları mikrofon vasitəsilə seslendirirdim. Ben de sizin mikrofonunuzu açacağım. Açın zahmet olmasa. Özünüzü təqdim edin. Salam. İlk önce teşekkür ederim böyle bir turun təşkil olması, məlumat verdiğiniz için. Nigar Babayeva, Beteko Grup şirkətində satın ve təcizat şöbəsi rəhbəri. Bu Naxçıvan mövzusu mənə niyə maraqlı oldu? Çünkü bizim Naxçıvanda bir çox tikinti sahələrimiz olur, sosial layihələrimiz olur. Misal üçün, mərasim evləri tikirik, drenaj xətləri çəkirik. Orada infrastrukturun yaxşılaşdırılması üçün. Və mən orada özüm bir neçə dəfə olmuşam Naxçıvan Sədərək şəhərində. Orada tikinti, Gəmiqayanın misal üçün böyük bir molu da var, tikinti mağazası var. Orada getmişəm. Beton zavodları da gəzmişəm. Sadəcə orada problem, nə problemlə qarşılaşmışam?
Yəni orada bir şirkət olaraq təbii ki biz müqavilə əsasında əməkdaşlığa üstünlüyü veririk. Yəni Azərbaycan qanunvericiliyinə əsasən köçürmə, bank hesabından köçürmə ilə. Amma Naxçıvanda bir çox şirkətlər yəni ki köçürmə ilə qiymətlər köçürmə və nəqd ödənişlə qiymətlərdə 30-40-50% fərqləri qeyd edirdilər. Mən sadəcə Naxçıvan bu sement zavoduna maraqlanmaq istəyirdim ki, layihə olduqda minimal sifariş varmı, ödəniş şərtləri, köçürmədə, nəqdə, qiymətlər, yəni digər müəssisələrdəki kimi fərqlidirmi? Yəni o haqda məlumat almaq istəyərdim ki, hər hansı bir layihədə, çünki bizim real layihələrimiz olur və mən tikinti sektorunda biraz Naxçıvanda belə biçməsi aciz qalıram da materialların alınmasında. Bakıdan doğru material daşıması mümkün olmur. Olduqda da çox çətin və bahalı olur gömrüklənmə falan xərcləri. Ona görə bu dənə bu sementlə bağlı korporativ qaydaları, ödəniş, əməkdaşlıq şərtlərini bilmək istəyərdim. Təşəkkür edirəm. Nigar xanım, bu siz tikintini burada olan layihələrinizi, yəni o tikinti işləri birbaşa öz firmanız üzərindən edirsiniz? Bəli, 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 öz firmamız üzərindən. Başqa podrat şirkətlərimiz də olur əslində, orada fəaliyyət göstərən bizim subpodratçılarımız və özümüz də birbaşa da bəli eləyirik. Burada köçürmə ilə bağlı heç bir problem yoxdur. Yəni, normal şəkildə köçürmə ilə ödəniş edə bilərsiniz. Yəni, bu məsələ ilə bağlı bizə müraciət etsəniz, yəni biz də köməkli göstərərik. Yəni. Heç bir problem. Yəni, minimal sifariş, misal üçün, burada zavodlarda, Bakıda biz işləyirik. Minimal müəyyən zavoddan alış şərtləri var da. 2 palet olmalıdır, 3 palet olmalıdır minimal. Sizdə elə bir şərtlər varmı? Ya elə bir şərt Naxçıvan üçün deyirsiniz də. Naxçıvan üçün deyirsiniz. Heç bir şərt yoxdur. Yəni bir palet belə alsanız biz sizə kömək edərik. Yəni orada elə bir məhdudiyyət, elə bir şərt yoxdur. Yəni. Və ödənişi də istənilən şəkildə biz kömək edə bilərik. Yəni götürmə vasitəsilə və ya əgər nəqd ödəniş də istəsəniz onun özdə də danışmaq olar. Yox, məsələ odur ki, nəqd ödənişə ümumiyyətlə icazə yoxdur. Ümumiyyətlə nəqdləşmə kassa sistemində Azərbaycanda Bakı qanunverici bir sıra artıq qadağalar var. Sırf yəni ki, bütün hər şey köçürmə yolu ilə hesabdan ödənilməlidir. Yəni heç bir problem yoxdur. Köçürmə şəklində edə bilərsiniz və istədiyiniz qədər də məhsul bura müraciət edib ala bilərsiniz. Yəni bizdə qiymət məsələsi isə Naxçıvan üçün tətbiq etdiyimiz bir qiymət var. Həmin qiymət sizin firmiyədə tətbiq olunacaq və alacaqsınız. Hətta yəni çatdırma məhsulu hər hansı bir yerə çatdırma məsələsində də kömək edə bilər. Çox təşəkkür edirəm. Mən təşəkkür edirəm. Mənim sualım bu qədər idi, Təmam müəllim. Çox sağ olun. Təşəkkür edirəm. Kamal bəy, kimlə əlaqə saxlaya bilərlər? Onlar bir sizin əməkdaşlardan kiminsə əlaqə nömrələri olsun ki, bu məsələyə əlaqə saxlayın. Satış müdürünün əlaqə nömrəsinin çat bölməsinə indi Fərman müəllim yazsın. Satış müdürümüzün. Bir də o məlumatı çatdırarsınız ki, Naxçıvan qiymətindən versinlər. Əlbəttə. Təşəkkür edirəm. Təşəkkür edirəm. Çox sağ olun. Biz indi satış müdürümüzün əlaqə nömrəsini, adını filan burada çat bölməsində yazacağıq. Oradan Buradan götürərəm. Dünən bizim Maliyyə Komitəsinin iclası idi və o iclasda Naxçıvan müəllim mikrofonunuzu açana kimi mən icazə versəniz bir xülasə verim. Deməli, güzel bir fikir söylədi. Müəssisə sığortalananda adi o yanğın söndürən maşın nə qədər vaxta çata bilər o müəssisəyə? O nəzərə alınmır da. Yəni ki, təəssüflər olsun, nəzərə almırlar. Namiq müəllim qiymətləndirmə üzrə mütəxəssisdir. Namiq müəllim, özünüzü təqdim edin, mən sizin niyə reklam edirəm. Deyəcəklər, mənim şirkətimdir. Buyurun. Çox sağ olun, çox sağ olun, Təlimə müəllim. Mütəxəssis sizi elə gözəl edirsiniz ki, mən özüm belə bacarmıram. Çox sağ olun, hamını xoş gördük sizi də. Çox sağ olun, Təlimə müəllim, söz verdik. Bu... Mən belə baxdım əraziyə, ərazi spesifik bir ərazidir, hələ onun üçün həmən o zavod üçün nəzərdə tutulub, sağ ol, sağ ol. Bu ən yaxın yanğın söndürən komandası
ne kadar uzaklıktadır sizden? Neçə dəqiqə çata bilər və neçə kilometr? Zavod harada yerləşir? Təxmin edə bilərsiniz Naxçıvan arasında. Zavod Kəngərli rayonu. Kəngərli? Bəli. Hansı istiqamətdir? Yadıma salın. Yəni bu Naxçıvandan Şərur istiqamətinə. Şərur Naxçıvan şəhəri ilə belə deyim, Şərur rayonu arasında Kəngərli. Şəhərə o təqribən 15 dəqiqə. 15 15 dəqiqə zaman. Şəhərdə, Naxçıvan şəhərindəki mərkəzdəki yanğın söndürmə məntəqələri var. Eyni zamanda Kəngərli rayonunda var. Təqribən 10-15 kilometr belə. Elədir. Telman mənim bu sualı nə üçün verdi? Çünki bəzi ərazilərdə sizin zavodu mən belə yuxarıdan diqqətlə baxdım. Xeyirli olsun, çox qəşəngdir. Çox yaxşı müasir olunub. Orada yanğın komandasını mən elə düşünürəm. Bizim qaynətimizə görə yanğın söndürən maşın saxlamağına belə böyük ehtiyac yoxdur. Bu təşkilatlar var, onlar böyüklər, əraziləri böyüklür. Biz də onu da qeyd edelim, bizim zavodumuzun yanğın söndürmə maşını da var özümüzün. Və, var özümüzün. Var. Çünki biz, belə deyim, bura əslində kompleks çəkilədir. Səmin zavodla yanaşı başqa zavodlar da var. Yəni, hamısının müştərək istifadə elədiyi bir yanğın söndürmə maşını var və yanğın söndürmə təlimi keçmiş belə deyim bir qruplarımız var. Yəni belə bu sahəyə çox gözəl. Onda icazə versiniz bir sual da verirəm sizə. Buyurun. Bu hansı sığorta növlərindən istifadə edirsiniz? Hansı sığorta növlərindən? Növlərindən bəli. Naxçıvan siz növləri deyin. Şimdi biraz növləri mən deyim də. Burada çeşid çoxdur. Həm deməli hazır malın satışı üçün göndərilən malın nəqliyyat sığortası var. Bir də ki ən əsas əmlak sığortasıdır. Yəni sizdə dəqiqləşdirmək isə əmlak sığortasıdır yoxsa daşınmaz əmlakın icbari sığortasıdır? Bizdə əmlak sığortasıdır. Bu malın daşınması ilə bağlı belə deyim, biraz müştərinin tələbindən asılıdır. Yəni müştəri tələb etsə ki, yəni sığorta şərti ilə daşı. Yəni biz həm sığorta şərti ilə, həm də sığorta şərtsiz olaraq təşkil edirik. Yəni çıxışda verirsiniz malı, çıxışda verirsiniz. Aydın, çox gözəl. Bu daşınmaz istisnalar var şəhadətnamədə. İstisnalar yəni demək istəyirəm ki, əmək sığortası olanda sığorta şirkətləri bəzi hallarda yazırlar ki, bu halda istisnadır. Yəni bunun pulu ödənilməyəcək, bunlara çıxmaq şərti ilə. Yoxsa tam şəhadətnamədir. O tam olmalıdır. Bir balca da bir dəqiqləşdirim. Deməli, əmək sığortasının tərkibində əmək sığortası yazılan halda hər şey sığortalıdır. Yəni əsas vəsaitlərdir. Yəni stolun üstündə kağız olan o da sığortalıdır. Sabah hadisə oldu. Təbii ki, balanslı olmaq şərti ilə. Təşkilatın balansında olmaq şərti ilə. Bu ayrıca siyahı nə verilir, sığortalanır. Amma bəzən müştərilər də zavod fabrikalarda bəzən xahiş edir ki, məsəl üçün, mebelin dəyərini düşünür oradan, biz sığorta haqqını az ödəyək. Bu istəmir, hansı səbəblərə görə. Ona görə bu maraqlıdır ki, sizdə istisnalar varmı, yoxsa yoxdur. Çünki nəticədə bütün hesablamalar, bütün ödəmələr onun elə olunur. O istisnalar yoxdur, bizdə tam sığorta aldım. Çox gözəl. Onda standart istisnalardır da. Zərzələ vaxtı nə, yağın vaxtı nə, standart. Çox gözəl, çox gözəl. Allah xeyir versin. Sağ olun. Təşəkkür edirəm. Naq bəyə qeyd etmək istərdim. Mən biraz qabaqlamaq istəmirəm. Təbib elan edəcək ki, bu yaxınlarda iyunun birindən sonra həm maskadan tam bizi azad edəcəklər ki, açıq havada maska inşallah. Həmçinin də o gediş-gəliş açılandan sonra inşallah biz söz vermişik. İlk səfərimiz Naxçıvana olacaq. Və Namiq mənim orada şəxsən özü görə biləcək. Çünki bizim orada çox klub üzvümüz var. Böyük müəssisələrdir. Biz istəyərdik ki, biz özümüz dəfələrlə olmuşuq, amma elə klub üzvlərimiz var ki, heç Naxçıvanda ümumiyyətlə olmayıblar. Amma Naxçıvanı çox sevirlər, istəyirlər. Elə çıxışlardan görürsünüz.
suallar yoxdur, çünki çox ətraflı prezentasiya oldu, o video nümayiş çox ətraflı oldu və kifayət qədər sualları cavablandırdıq. Amma yenə kimsə əlini qaldırsa, buyurun, əl qaldıran yoxdursa, mən Kamal bəy sözü sizə verirəm. Bunu Emin bəy qaldırdı əlini. Üzr istəyirəm, verə Emin bəyə sözü. Mən valla sualım çoxdur, əslində. Burada xəcalət çəkirəm çoxlu sual verməyə. Dediyi ayrıca görüşdürəcəyik də. Mənim deməli bir sualım var, bir xahişim var. Sualım odur ki, Kamal bəy çox gözəl bir kəlmə dedi. Dedi ki, bizim orada başqa istehsal müəssisələrimiz də var. Yəni, orada bir yanğın söndürmə maşın istifadə edirik hamısına. Bu tamamilə ideal bir şeydir, gözəl bir şeydir. O, həmən istehsal müəssisələri hansı tipdə istehsalla sənayedir, qidadır, yəni hansı tipə aiddir? Bir balaca bu barədə bir açıqlama versə gözəl olar. Çünki mən bunların hamısını qeyd edirəm özümdə. Bir dənəndəki xahişim odur ki, bayaq Telman bəy zahiri olaraq üzərinə toxundu. 26 may həftənin 3-cü günü saat 11-də bizim bir deməli istehsal proseslərində problemlərin araşdırılması, xərclərin azaldılması, rəqabətliyin dözümlüyü barədə bir toplantımız olacaqdır. Mümkündürmü Kamal bəy orada iştirak etsin? Yəni etmə imkanı varmı və yaxud da ki o etməsə də, edə bilməsə də, imkanı olmasa da mütləq Naxçıvan Sementdən əməkdaşlar, mühəndislər ora cəlb edilsin, yəni heç olmasa bir nəfər də olsun iştirak eləsin. Təşəkkür edirəm. Bu müəssisələr haqqında bunlar belə deyim, inşaat materialları istehsal edən müəssisələrdir. Yəni təşkilat adlarını sadalasam, altıpan istehsal olunur. Altı müxtəlif növ cipslər, yəni sətən cipsi, sıva cipsi, bu inşaat cipsi, dərz dolu cipsi bunlar istehsal olunur. Yəni cips məhsulları da qısaca desək, altıpan, sonra məsamalı beton zavodu var. Məsələn, beton istehsal olunur. Bir də sönmüş və sönməmiş olaraq əhənc istehsalı var burada. Bunlardan ibarətdir. Buradakı məsələ eyni zamanda hal-hazırda tikintisi davam edən duz zavodu var. Yəni o da yenə kompleksin tərkibində olacaq. Cəmqay Holding tərəfindən davam etdirilir. Hal-hazırda tikintisi gedir. Yəni orada işlər hələ ki yeşilmaşmıyor, başa çatmıyor. Və bununla yanaşı gələcəkdə də bizim bu ərazidə başqa planlama zavodlar var. Yəni o hal-hazırda başlanmayıb, belə deyim, yəni bir şey. Amma gələcəkdə planlama zavodlar var. Digər sualınız isə, yəni biz məmnuniyyətlə qatılarıq o dediyiniz tədbirdə. Siz əgər o dəqiq vaxtını, yerini bizə öncədən məlumat versəniz, təbii ki, çox şad olarım orada iştirak etməkdə. Yəni, mən özüm olmasam belə zavoddan nümayəndələr çalışarak iştirak edəsin. Çox sağ olun, təşəkkür edirəm. Siz də sağ olun. Təşəkkür edirəm. Bu, qeyd etmək istərdim ki, Kasb Enerji Club'ın sənaye komitəsinin iclası olacaq. Yəni ki, siz də qatıla bilərsiniz, sizin nümayəndə də qatıla bilər. Əsasən, biz həm sənaye proseslərində, sənaye sektorunda olan problemləri, təklifləri araşdırmaq istəyirik ilk öncə ki, hökumətə çatdıraq və qanunvericilikdə hansısa dəyişiklik varsa, bizim bilirsiniz ki, Milli Məclisdə olan sahibkarlıq və sənaye komitəsində rəhbərliyə edən Tahir Mirkişili bizim Kasb Enerji Club'ın üzvü olub, həmçinin də idarə heyətinin üzvü olub bu vaxtı ilə. Ona görə çox asanlıqla biz Milli Məclisdə də bu məsələləri müzakirə edə bilirik. Və mən istəyərdim, xüsusən qeyd edim ki, Naxçıvanda çox ciddi, həm ali rəhbərlik tərəfindən ciddi bu təhlükəsizlik məsələlərinə diqqət göstərilir. Həm əməkdə, əmək təhlükəsizliyi, həm məsələlərin təhlükəsizliyi. Ümumiyyətlə, bu proses çox rəhbərlik tərəfindən çox diqqət altında olduğu üçün mən Emin müəllimə müraciət edirəm. Yəni ki, o problemlər əslində olmurlar və Naxçıvan Muxtar Respublikasında fəaliyyət göstərən bütün müəssisələr demək olar ki, bu prosedura uyğun fəaliyyət göstərir. Həmçinin də mən məhsullarla tanış olduğum üçün özüm şəxsində gedirdim, klub üzvlərindən də gedəndə görürüm, çox keyfiyyətli məhsullardır. Yəni ki, qonşu ölkələrlə istehsal müzakirə müqayisə edəndə onlar böyük məmnuniyyətlə bu məhsulları əldə edirlər. Mən bir daha istəyirəm
Kemal Bey, size teşekkürümü bildiririm. Buyurun, söz sizindi. Teşekkür ederim. Buyurun. Terim abi, çok sağ olun. Burada iştirak eden, bize kulak asan Amya ayrıca teşekkür etmek istiyorum. Bu çok şad olduqca bugün zavodumuz, müəssisəmiz haqqında sizə məlumat verə bildik, tanıda bildik müəyyən qədər. Bayaq Emin bəyin qeyd elədiyi məsələ üçün mən bir iki söz demək istəyirəm. Yəni biz hər zaman hər hansı bir layihədə, hər hansı bir işdə öncəliyi təbii ki yerli istehsalçılara veririk. Yəni əgər yerli istehsal, öncə belə deyək, yerli istehsalçıya müraciət edirik. Yəni hər hansı bir layihədə. Əgər oradan bir nəticə ala bilməsək, xaricə müraciət edirik. Ona görə də mən çox şad olaram ki, yerli istehsalçılarımız da bu klubun üzvləri ilə əməkdaşlıq edək. Və ümid edirəm ki, bundan sonra elə də olacaqdır. Ayrıca mən də sözümdə bayaq çıxışımda qeyd elədim, siz də qeyd elədiniz. Biz çox şad olaraq, məmnuniyyət duyarıq ki, sizi burada qonaq edək, Naxçıvanımızda qonaq edək, sizlərlə burada görüşək və müəyyən məsələləri müzakirə edək. Çox təşəkkür edirəm, çox sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Mən bir daha ümid edirəm ki, bir qısa bir müddətə bu pandemiya bitəcək və biz söz verdiyimiz kimi ilk səfərimizi Naxçıvana edəcəyik. Amma biz ötən il bir müharibədə qalib gəldik. Nəhayət ki, torpaqlarımızı işğaldan azad elədik. Bizim ənənəmiz var hər tədbirin sonunda. Biz müraciət edirik Kaspinacı klubun üzvlərinə ki, məsafə saxlasınlar, maska taxsınlar, gigiyenik qaydalara riayət etsinlər, özlərini və əzizlərini qorusunlar. Və əlbəttə ki, onun üçün biz onlayn olsa da əllərimizi spritləyirik və sizi də dəvət edirik bu prosesə qoşularsınız. Bu rəmzi olsa da biz çalışacağıq ki, pandemiya bitən, hamımız sağ salamat qalaq və öz fəaliyyətində davam edək. Mən bir daha təşəkkürümü bildirirəm. Həqiqətən xoş oldu, çox maraqlı oldu və mən əminəm ki, biz bu prosesi davam edəcəyik. Uğurlar arzu edirəm. Çox sağ olun.